Dəyərli dostlar, Allahın bizə verdiyi nemətlərdən biri də dəniz nemətidir. Təravətli havası, mavi suları həqiqətən bizə həzz verir, bizi sakitləşdirir, bəzən də yorğunluğumuzun çıxmasına səbəb olur. Bu gün sizə dəniz fəlsəfəli 4 dənə kişi ətrindən danışacağam. Birinci ətir Aqua Pour Homme Atlantik ətridir. Parfümer Jacques Cavallier bu ətirdə Atlantik okeanının enerjisini, dərinliyini, gücünü səsləndirmək istəyib. İkinci ətir də Aqua Pour Homme Marine ətridir. Bu ətrin də parfümeri Jacques Cavallier'dir. Bu ətirdə parfümer dəniz suyunun şəffaflığın, havasının təravətini səsləndirmək istəyib. Üçüncü ətrimiz Artisan Blue ətridir. Bu ətir Aralıq dənizinin parlayan mavi sularından sanki danışır. Dördüncü ətrimiz tərcümədə əsas su mənasını verən Aqua Essenziale ətridir. Parfümeri Alberto Morillas'dır. Parfümer bu ətirdə sadəliyi, minimalizmi, təravəti və təmizliyi səsləndirmək istəyib.